İbn-i Qeym rahmetullah deyir ki, çünki bəzən, və bunu Qurandan dəlilini gətirir, havadan danışmır, çox maraqlı bir şeydir. Deyir, bəzən ola bilər ki, orada insan Allaha ixlasla elə yönələ ki, o pirə görə yox, o ixlasına görə Allah onun duasını qəbul edə. Və oradakı o Allahdan qorxmasına görə, pirə görə yox. Hansı ayəni misal gətirir? Müşriklər ki, onları dənizdə fırtına tutanda, orada nədir gəlir ayədə? Ayədə nə gəlir? Halis şəkildə, ixlasla, yalnız Allaha yönələrək ondan imdad diləyərlər. Müşrikdir, kafirdir. Sahildə o gəmiyi minməmişdən qabaq bütlərə ibadət edirdi. Amma o necə ki, ixlasla Allaha dua etdi, Allah subhanətlə onları sahilə çıxardımı başlayanlar Allaha şərik qoşmağa. Fikir ver, həmin o məqamda var ha. O necə qəlbən Allah deyib yalvarır, Allah ona görə ona rəhm edir. Çünki Allah bizə öz nəfslər, bizim öz nəfslərimizə qarşı o rəhimli olmağımızdan daha çox rəhimlidir. Allah subhanətlə ananın övladına olan rəhmətindən, şəfqətindən daha çox bizə şəfqətlidir. Həm də burada ixlasın yəni fəziləti var. Təsəvvürlə ki, ixlasla edilən dua Allah azə və cəllə onu müşrikdən qəbul edilsə, müvahiddən necə? Müvahiddən necə? Ona görə dua məsələlərində, qardaşlar, çox ciddi olun. Dua məsələlərinə laqeyd yanaşmayın. Kim dua məsələsinə laqeydsə, Allah azə və cəllə ona qarşı laqeyddir. Hətta ümumiyyətlə, möminin dəyəri ayədə var. Dua mı ölçülür? Qulların duası olmasaydı, onlara mən nə adla dəyər verim? Subhanallah, Allah subhanahu ta'ala sənə dəyəri dua mı ölçülür? Bilirsiniz niyə? Ayədə gəlir bu. Səbirlik. Deməli, səbəb nədir? Səbəb odur ki, dua qulun Allah ilə olan həm ədəbini göstərir, həm də Allah barədə olan zənni. Ona görə sənin yəni Allah barədə olan zənni nədirsə, Allahın da sənin barədə olan zənni odur. Hər şey qarşılıqlıdır. Çünki alimlərdən biri deyir ki, əgər sən öz Allah qatında öz dəyərini bilmək istəyirsənsə, bax göz sənin yanında Allahın dəyəri nədir. Hər şey qarşılıqlıdır. Əksinə hər şey qarşılıqlı deyil. Necə? Furqan surəsi 6-cı ayə. Hər şey qarşılıqlı deyil əslində. Bilirsiniz niyə? Çünki qarşılıqlı nədir? Birə bir. Amma Allah subhanətlə bizə o cür deyil. Necə ki, qudsi hədisdə gəlir ki, kim Allaha doğru bir addım gəlsə, Allah ona doğru 10 addımla gələr. Kim Allaha doğru yürüyərək gəlsə, Allah ona doğru qaça-qaça gələr. Subhanallah. Qarşılıqlı deyil. Yəni, 10 qat, 100 qat artıqlaması ilə. Daha çox ilədir. Ona görə dua, qardaşlar, dua məsələsində son dərəcə həssas olub. Dua, bax, sənin Allah barədə olan ədəbini, Rəbbim barədə olan zənnivi göstərən ən gözəl göstəricidir. Qardaş var, deyir ki, filan bir işdir, dünyəvi sıxıntıdır. Deyir, hər qapını döydüm. Amma əsas döyləcək qapı, tövbə, dua qapısı yaddan çıxıb. Allahın qapısı. O qədər məsələlər var. Məsələn, bəzən qardaşlar deyir ki, axı, filan yerdə müsəlmanları zülm edirlər və başlayır, məsələn, müsəlman ölkələri barədə, rəhbərləri barədə danışmağa, deyilir, danışır, deyil. Deyirəm, qardaş, gecə gündüz, bir yaxdan bir saat da danışırsan, müsəlmanların başına, məsələn, burmada olan hadisələri götürək. O müsibətlər gələndən, heç bir dəfə dua eləmsən, amma düz dinən, ixlasla. Gecə qalxın, gecənin son üçdə birində, yəni səbəblərdən tutur. Qadir deyir ki, Allah üçün deyirəm, yox, eləməmişəm. Deyirəm, subhanallah, sən onu bunu qınıyırsan, nəsə eləməyib. Niyə? Çünki edə bilər. Sən də bunu edə bilərsən. Etmirsən axı. Sən özünüz mü niyə qınamırsan? Bu duaya qarşı bizdə laqeydçilik var. Halbuki sələflər belə olmayıb. Sələflərdən bir əsər, yəni gələn əsərlərdən birində deyir ki, onlardan çarığı olmayan Rəbbindən çarığını, çarığı olan isə çarığının bağını istəyirdi. Bu, bilirsiniz nəyin dəlilidir? Allaha qarşı o qəlbdə olan təvəkkül var, ha. Yəqinlik, bu, bunun dəlilidir. Yəni, insan yəqindir ki, yəqindir.
Allahdan çarıq istəyəcək və onu verəcək. Yəqindir ki, bağını istəyəcək, verəcək. Buna yəqindir insan. Və bu yəqinliyi var, ixlas. Və bu cür edilən dua heç vaxt rədd olunmur. Heç vaxt. Buna əmin ol. Amma onu bilmə ki, Allah sən istədin, vermədi deyil. Çünki sən dua edirsən, dua özü ibadətdir. Ola bilər ki, Allah subhanahu və ta'ala sənin istədiyi sənə verməsin, ona görə ki, sənəsin xeyr istəyir. وَعَسَىٰ أَنْ تَكْرَهُ شَيْئًا وَهُوَ خَيْرٌ لَكُمْ Sizin şər gördüyünüz bəzi şeylərdə sizin üçün xeyr var. Xeyr gördüyünüz bəzi şeylərdə sizin üçün şər. Allah bilir, siz bilmirsiniz. Yəni, o məqamda hətta Allah sənə rəhimlidir. Lakin sən bilmirsən bunu. Və ola bilər o duaya qora Allah subhanahu wa ta'ala başına gələcək elə müsibətləri sənin başından ayırıb, səndən sovurub ki, sən onlardan bir xəbərsən. Alə kül hal, müminin dua üzərində daima sabit qalması onun həm ixlasına, Allah ilə olan ədəbinə, Allah barədə olan gözəl zənninə bu şeylərə ən gözəl dəlildir. Ona qədər sələflərdən biri deyir ki, deyir, alimlərdən birisidir, sonra gələn alimlərdən, deyir, evimdən çıxdım və getdim məscidə. Məscidə gedəndə yolda gördüm ki, ana öz uşağını qapını açıb, bıraxıb, belə bıraxır çölə. Uşaq ananı əsəbləşdi, ana da uşağı bıraxır çölə və qapını bağlayır. Uşaq ağlayır, ağlaya-ağlaya qapını döyür. Belə bir deyir, səhnəni gördük və getdik məscidə, cəmaat namazına. Və azan, iqama, namaz, zikir filan 10 dəqiqə, 15 dəqiqə və qaydanda gördük ki, uşaq yenə də eyni halda ağlaya-ağlaya qapını döyür. Və axırda anası qapını açır və uşağı qucaqlayıb salır içəri. Və həmin şeyxi, həmin alimi ağlamaq tutur. Və deyir ki, o uşaq bizə həyat dərsi öyrətdi. Həmin uşaq bizə həyat dərsi öyrətdi. Bizə öyrətdi ki, yəni göz yaşı ilə, ürəkdən, israrla döyülən qapı mütləq açılır. Heç vaxt bağlı qalır. Yəni o uşaq bizə dərs öyrətdi. Yəni görürsən, alim adi bir hadisədir. Bəlkə də o şeyləri biz çox-çox görürük. Amma o insan gör, o cür şeylərdən necə ibrət götürür. Məsələn, biz gedirsən, görürsən ki, insandır, ayağı yoxdur. Anadan gəlmə belədir. Keçib gedirsən. Amma görürsən, ibrət gözü ilə baxsan, görürsən ki, Allah subhanahu sənə bu iki ayaqla verib. Səni ondan məhrum eləməyib. Çünki insan belədir də, belədir ki, nemət əldən gedəndə qədrini bilir. Ona qədər qaydadır ki, bu həmçinin insanın öz nəfsini islah etməsi, nəfsini düzgün tuta bilməsi üçün qaydadır. O da hansıdır? İnsan dini məsələlərdə özündən yuxarı olana baxmalıdır. Dünyəvi məsələlərdə özündən aşağı olana. Çünki dini məsələlərdə, imanı, ibadət məsələlərində, elm və s. yuxarıda olanlara baxanda nə edir? Yarışır, çatmaq istəyir. Və bu onu xeyrə yönəldir. Amma dünyəvi məsələlərdə özündən aşağı olana baxır, həm gözü, nəfsi tox olur, həm də öz halına şükür edir. Və bu da insanın nəfsini saxlamaq üçün ən gözəl qaydalardan birisidir.